Mən saç ustasıyam. Gördüyünüz isə reklam deyil. Hər kəsin arzuladığı reallıqdır. Çünki gözəl saçların sirrini də mən bilirəm. Saç tökülməsi, kəpək, atın başınızdan. Gözəlliyinizi bəsləyin. Bitki tərkibli ekstraktı ilə hər kəsin arzuladığı ipək kimi hamar, yumuşaq, parlaq, həcimli saçların təbii gözəlliyini Fitaton şampunlarında tapdım. Fitaton, təbiətin sirri bir flakonda. Herbaflora Fitaton şampunlarının təbiiliyinə və keyfiyyətinə zəmanət verir.